Mediapost günlük malını təqdim edir. Hərbi dəniz qüvvələri, quru qoşunlara, hərbi hava qüvvələri və dövlət sərhəd xidmətinin sahil mühafizəsi ilə qarşılıqlı əlaqədə keçirilən Xəzri dalğası taktiki təlimi başa çatıb. Müdafiə Nazirliyinin məlumatına görə təlimin yekun mərhələsində Xəzər dənizinin Azərbaycan Respublikasına məxsus ərazi sularında təhdid zamanı şərti düşmən gəmisinin eləcə də hava və sahil hədəflərinin məhv edilməsi üzrə döyüş atışları icra edilib. Təlimdə həmçinin xilasetmə və əlverişli əməliyyat şəraitinin saxlanması üzrə müxtəlif fəaliyyətlər yüksək peşəkarlıqla icra olunub. Azərbaycanda istehsal olunan məhsulların 60%-i xaricdən alınan xammala əsaslanır. Bunu İqtisadiyyat Naziri və Azərbaycan Sahibkarlar Təşkilatı Milli Konfederasiyasının təşkilatçılığı ilə sahibkarlar üçün keçirilən görüşdə Konfederasiyanın vitse-prezidenti Vüqar Zeynalov bildirib. O qeyd edib ki, malların daxildə emalı xüsusi gömrük proseduru altında yerləşdirilməsi ilə bağlı yeniliklər ixracda Azərbaycan məhsullarının rəqabətə davamlı olmasına imkan verəcək. Ukrayna ordusu Moskvanın ihlak etdiyi Kırım Yarımadasının Krasnogvardeyski rayonunun Oktyabrski qəsəbəsində yerləşən Rusiya aviabazasına pilotsuz uçuş aparatları ilə zərbə endirib. Bunu Kırım separatçılarının rəhbəri Sergey Aksyonov bildirib. Onun sözlərinə görə Ukrayna PUA-ları neft bazasına, aerodroma və silah sursat anbarına zərbə endirib. Nəticədə yanğın və partlayış qeydə alınıb.